zamanlarda Rusiyada yaşanan bəzi hadisələrlə əlaqədar olaraq meyvə bazarlarının bağlanması bizim bazarlarda satışa çıxarılan meyvələrin artmasına səbəb olub. Bu da meyvələrin qiymətinin aşağı düşməsinə gətirib çıxarır. Qiymətin aşağı olması isə əməkçiləri narazı salır. Çünki satdıqları qiymət çəkdikləri əziyyətin qarşılığını ödəmir və ümumiyyətlə qiymət aşağı olsa belə alıcıların azlığı vəziyyəti daha da gərginləşdirir. Belə olan halda əməkçilər meyvələri bazarlara çıxara bilmirlər. Bu da meyvələrin tələf olmasına gətirib çıxarır. Bay karoloqlar gedmirlər. İldən bağlı biraz yaxşı gedirdi. Bu il gedmir. Yolu bağlayırlar Rusiyanın yolunu da bazarları gedmir. Qalmışıq belə. Günay Məmmədova, Heydər Cəfərov, Azərlife, Şirvan.